nədir və bu gün də biz çox maraqlı, çox maraqlı qonağımızla qarşınızda olacaq. Təbii ki, Ulduz Oldun hər zaman olduğu kimi bu gün də çox fərqli və maraqlı söhbətləri ilə hamınızı təəccübləndirəcək. Ola bilər ki, bugünkü qonağımız haqqında da bir çox bilmədiyiniz nələrisə biləcəksiniz. Hər halda biz bugün ərzində bunu biləcəyik. İlk öncə, istəyirəm ki, bir gürültülü alqışlarla bizim sponsorlarımızı alqışlayasınız. Qonağımız kimdir? Qonağımız elə bir insandır ki, hər zaman gündəmdədir. Çox orijinallığı ilə seçilir. Həmin bu xanım o qədər fərqlidir ki, bir çox insanlarla hər zaman bu orijinal fikirlərinə görə, elədiyi səhnədə nələrəsə görə daim mübarizədədir və daim kiməsə nəyisə sübut etməyə çalışır. Onları daha fəlsəfi fikirlərə, belə deyək də, meyilli olmağa cəlb etmək istəyir. Bilməm, nə dərəcədə alınırım xanımda. Amma alqışlarınızla gəlin əmin qonağımız haqqında sujətə baxaq. Eyza Seycahan 7 yılda Siyazən şəhərində dünyaya göz açıb. Musiqiyə marağı ailəsindən keçib. İlk təhsilini Siyazən şəhər orta məktəbində başlasa da, Sumqayıt şəhər orta məktəbinin məzunu olub. Uşaq vaxtlarından oxumağa meyli göstərib. Balaca Eyza ilk debutunu o vaxtlar çox populyar olan Oktyabrat Ulduzu verilişində 10 yaşında idi. Musiqiyə olan böyük marağı onu əvvəl Sultan Acıbəyev adına orta ixtisas məktəbinə, daha sonra isə Üzeyir Acıbəyev adına konservatoriyasının bəstəkarlıq fakültəsini gətirib çıxardı. 1986-cı ildə ailə həyatı qurub, bu nigahdan onun iki evladı dünyaya gəlib, oğlu Ələkbər, qızı Gülşən. 1992-ci ildə həyat yoldaşından ayrılandan sonra böyük səhnəyə Şəhidlər Balladası klasik əsəri ilə qayıdıb. Beləliklə də, müğənni səhnə fəaliyyətinə ara vermədən yeni uğurlara imza atıb. O, 2002-ci ildə Qazaxıstanda keçirilən beynəlxalq müsabiqədə vətənə birincilik qazandırıb. Bu il ekologiya ili çərçivəsində konsert verib. 2009-cu ildə müğənni əməkdar artist adına layiq görülüb. Bu ildən isə Bəstəkarlar İttifaqının üzvüdür. Görkəmindədir bugün. Bir balıq görkəmindədir bugün. Maşallah, bu nə gözəllik. Bu nə gözəllik. Çox gözəl. Çətindir deyəsən yerinmək biraz. Biraz. Buyurun. Məsuliyyətlidir. Xoş gördük hamınızı. Bilmirəm, niyə belə oldum. İlk dəfədir bu geyimdəsiniz? Yox, bu geyimdə olmuşam. Olmuşuz. İlinə həsr olunmuş konsertimdə. Nəinki mənim bu tamaşaçıların canına yatan bir mahnı ilə başlayacaq. Tək ayrılıq olmasın, Allah-Tala mərdim azarara lənət eləsin. Gəlsin mahnımız. Çox sağ olun, təşəkkür edirəm. Alqışlayaq. Diqqətinizə görə. Alqışlayan əlləriniz var olsun, yorulmayasınız. Açılmasın boy bu səhər, gətirəcək mənə kədər. Ürəyimi söküb didər. Bu son vida, bu son vida, bu son vida, bu son görüş. Acı xatirən qalacaq, yenə qəlbim.
kim görəcək dərdin qəddimi əyəcək əlimi əlimi səndən üzəcək bu son vida bu son vida bu son vida bu son görüş bu can kimə desin dərdin qırma belin sən bu mərdin mən ondan səndən dərdin bu son vida bu son vida bu son vida bu son görüş yalvarıram gəlməz zaman ayrılığım olmaya işlədəcək böyük günah bu son vida bu son görüş yalvarıram gəlməz zaman ayrılığım olmaya işlədəcək böyük günah bu son vida bu son görüş kaş bu görüş olmayaydı gətirəcək mənə kədər ürəyimi ürəyimi söküb didər bu son vida bu son görüş darıxıram çatmır həman dağılacaq sabrəyim var tutacaqdır tutacaqdır mənə divan bu son vida bu son görüş canıma, ruhuma yatırmalı. Təşəkkür edirəm. Çox sağ olun. Çox-çox təşəkkür edirəm. Nə yaxşı ki, nə yaxşı ki, siz bu mahnıda tar, tarla bu mahnı əsasən o ifa olunur. Bir alqışlıq o tar ifası. Yəni, çox sağ olun, mənə diqqətinə görə. Ezə xanım, xoş gəlmişsiniz. Hər halda bugün bizim qonağımız sizsizsə, bir çox insanlar artıq ekran qarşısında yaxın əyləşiblər. Çünki sizdən hər bir nələrsə eşidirlər, şoka düşürlər, fərqli-fərqli söhbətdə, fərqli-fərqli ideyalar. Bu ideyalar hardan gəlir beyninizə? Gecələr yatanda gəlir, mətbəxtdə işləyəndə gəlir. Harada gəlir bu ideyalar? Kompozisiyalarımı, əsərlərimi, preludiyalarımı, simfonik əsərlərimi, mahnılarımı balaca bir evdə yazmışam. Hətta elə vaxt olurdu ki, evə bir, misal üçün, müğənni gələndə bir necə deyim teatrlardan işləyirdim rejissor gələndə uşaqlarım rayalın altında yatırdılar. Çünki görək o getməli idi ki mən orada biz oturduğumuz yerdə mən yeri sərin biz sonra yəni ki yuxuya gedək də. Gördüm rayalın altında yatıblar. Amma mən elə ifa edirdim. Onlar da ona görə hərdən mən məşq edəndə musiqilərlə deyirəm ki Ələkbər sən bilirsən də mən necə yazmışam onun hər nöqtəsini bələdsən ona. Ez xanım, ümumiyyətlə, belə imicdə səhnəyə çıxanda içinizdə bir həyəcan olurmu ki, kimsə birdən sizə, belə deyək də, səhnədən bir söz atdı, dedi ki, əşi, bu nədir, eləmirsən? Ümumiyyətlə, içinizdə belə bir həyəcan olurmu? O qədər olur ki... Həyəcan olur da yəni? Həyəcan deyəndə ki, yox, mən həyəcan demirəm. Səhnəyə çıxanda yeni atmaca atan, görürsünüz bugün, maşallah, nə qədər tamaşaçılarımız gəlib, xoş gəlmişsiniz. Bir özünüzü alışlayın. Çox sağ olun, mən onlara...
qucaq dolu alqışlar. Yəni nə qədər mənə alqışlar gəlib bu günə qədər. Bəli. Mən istəyirəm ki, onların hamısı sizə olsun. Bax, səhnədən ola bilər ki, kimsə bir atmaca atsın ki, əşi, bu nə qeymi, bir gün Lady Gaga-nın stilində çıxırsınız, bir gün ümumiyyətlə tanımadığımız hər hansı bir obraza çıxırsınız. Bu gün ümumiyyətlə mən bilmirəm, süpərisini oxşatdım sizi. Bilmirəm, nəyəsə görürüm, mən bəlkə başqa bir obrazdır bu. Eşitmişsiniz mi, hə ya yox? Deyiblər, əlbəttə ki, o qədərdir. Lady Gaga-nın stilində mən çıxmamışam. Lady Gaga mənim stilimdə çıxır. Ay, sağ ol. Bəli. Bu belədir, bunu biz... Çünki mən 2000-ci ildən, çünki mən əvvəl bəstəkar olmuşam, bəstəkar da olanda, mənim o klipim 2000-ci ilin, bilmirəm, onu siz arxivdən götürmüşsünüz, 2000-ci ilin o klipidir, halbuki onda Lady Gaga heç yox idi, heç adı da, havası da yox idi. Amma uzun gözəl saçlarınız vardı, ya naxayf elədi. Uzanır yenə, xınaya keçmişəm. Naxayf elədi. Mənim saçlarımın, necə deyərlər, dərmanı xınadır. Mən də sevirəm xınanı. Xınadır, bir də paltar sabunu. Paltar sabunu? Var mı sabunlardan yenə? Ezi xanım, ulduz sayırsınız özünüzə. Yox, ulduz saysam özümü, o çox məsuliyyətli olar. Çünki ulduz hər zaman parılamalıdır. Birdən sönə bilərəm də, ondan qorxmam. Amma hər halda sayırsın. Ezi Seycan, ulduzdur görəsən yoxsa yox, özünü ulduz hesab etdi. Belə götürdüm cavabı və görün, gəlin görək tamaşaçılarımız şəhərdə necə hesab edir. Ulduzdur, bəli. Xeyr. Mən bilən yox. Xeyr, ulduz deyil. Yəqin ki, o biraz dəli sovdu. Məncə o özünü ulduz hesab edir. Xeyr. Xeyr. Biraz çətindir onu demək. Deyərdim, hə, ulduz. Bəli. Mənə elə gəlir ki, xeyr, Eza Seycahan ulduz deyil. Bəli. Bəli, ulduzdur. Ümumiyyətlə, belə götürəndə ulduz göydə olur. Yəni, yerdə ulduz yoxdur. Mən yerdə ulduz görmürəm. Yox. Belə deyək, əliyyəliyə. Mənim sözümlə onların çoxunun, necə deyərlər, cavabı üst-üstə düşdü də. Mən də dedim ki, ulduz deyiləm. Yəni, ulduz olan adam... Nə olmalıdır, necə olmalıdır? Ulduz olan adam, o parlamaq var ya, onu parlayırsan. Onu sən, necə deyim, o daha ulduz oldun, o parlamalıdır, o sönməməlidir. Yəni, mən hələ çalışıram. Özünüz də görürsünüz ki, yəni çalışıram ki, sənətdə qalın. Bir xanım söylədi ki, Ezi xanım bir dəli softdur biraz, ola bilər ki, özü ulduz hesab etsin. Amma mənə elə gəlir ki, mən səhnədə olan insanlar biraz dəli soft olmalıdırlar. Yox, onu bizim alimlərimizdən deyiblər ki, ən çox dahi insanların bir balaca dəli softluqları var. Yəni, o indi, onu Gülşah xanım dedi, mən özümə dahi demədim ki. Az sonra gördüyünüzə, veçdiklərinizə inanmayacaqsınız. Qəhərdən boğulan sənətçi göz yaşlarını saxlaya bilmədi. Özüm də bəlkə... On il bundan öncə nə baş verdiyini bilib dəhşətə gələcəksiniz. Həmin o hisslər ağlasın. Müğənninin hissləri ilə oynayan insana göz yaşı içində dediyi sözlər belə oldu. Necə kilosuz? Valla mən... Deyil, deyil, gizlətməyin. Həmişə 63-67 olurdum, indi 69-a qalxmışdım, daha doğrusu 70-ə. İndi deyirsən, 69 varam hələ. 68-69. Arzu edirəm ki, 63 kilo olum. 63. Formula 7, qız vaxtında nə qədər olmuşsunuz? Qız vaxtında çox zəif olmuşam, çox zəif. 50 kilo. Anam mənə şərbət verib, şərbət verib 10 kilo. Ürəyimiz getməsin. Hə, belə çox zəif olmuşam, qolumu dartan kimi çıxıb. Nə danışdır? Bir Formula 7-ni alqışlayaq. Əziz xanımlarımız, biz yeməyi sevirik. Biz kərə yağında pişən yeməkləri çox sevirik. Azərbaycan mətbəxi o qədər zəngindir ki, artıq qoxusunu duyanda, eşidəndə insan yemək yemək istəyir. Düzdür, Əzi xanım? Bu Formula 7 hər gün səhər yeməkdən öncə özüm qəbul edirəm. Yeməkdən öncə, yarım saat öncə qəbul edirsiniz, bir də axşam yeməkdən öncə, yarım saat öncə bir dənəsini qəbul edirsiniz. Nə baş verir? Get-gedə görəcəksiniz ki, iştah azalır. Yemək qoyacaqlar qabağınıza, amma ürəyiniz istəməyəcək. Halbuki, Əndər Saraç ki var, Türkiyənin ən məşhur ulduzlarını arıqladı bu vasitə ilə. Həmin o Əndər Saraç söylür ki, gündə 7 fincan su için və 7 dəfə də qidalanın. Amma Formula 7-ni içə-içə.
Endər Saraç zərinə zərə arıqladı. Baxmısınız yəqin ki son vaxtlar. Görmüşəm, bəli, bəli. Yaman ondan arıqlayıb. Endər Saraçındır bu. Bu Endər Saraçın hazırladığı Formula 7 nə dərəcədə arıqladırsa, yəni bu digər vasitələr vardı ki, yəqin ki. Buna da mən hədiyyə verirəm. Verirəm, o sizindir. Doğrudan deyirəm, başlayın. Bunu nəfəs istədim. Başlayın içməyə onu. Arıqlamaq üçün. Yox, doğrudan başlayın içməyə. Mənə zəng vurub mütləq effektini söylüyür. Doğrudan. Doğrudan deyirəm. Xoşuma gəlsə yenə tələb edərəm. Mütləq. Bütün apteklərdə var və söyləmək istəyirəm ki, bəylər və xanımlar, apteklərdən soruşanda alanda bu vasitəni. Mütləq bax bu kağızı tələb edin. Ətraflı şəkildə burada Formula 7 haqqında məlumat var. Bunu da verirəm sizə. Çox sağ olun. Bir də Ezi xanım. Əslində kök deyil, biz efir kök göstərir. 8 kilo. Efir üçün kökü biz. Efir kök göstərir, amma bir balaca da zəifləsək. Həm də idman eləyirəm. İdman. İdman. İdman da vacibdir. Piyada yedin, 7000 addım atın. Qaçıram, qaçıram. Qaçırsınız, 7000 addım atın. Salatlar yiyin, yaşıl salatlar. Sonra sizi kökərdən o şirniyyat məhsullarını atın bir kənara. Amma yenə də axşam yeməklərini bir balaca yüngül edin. Yeyin, arıqlayın və digər vasitələrdir ki, vardı ki, əvvəllər içirdi, yəni giləylənirdi amma ki, evdən bayra çıxa bilmirəm, halsızlıq müşahidə olunur, özüm pis eləyirəm, qorxuram evdən çıxaram, nəsə halım pisləşə. Formula 7-də belə bir şey yoxdur. Həm həzm prosesini... Sınaqdan keçirdərik də. Həzm prosesini çox gözəl, normal sağlıq. Yemək yersən, o qədər rahat özü otlardan hazırlanır. Bəli. Çox təbii maddələrdən və siz bilirsiniz ki, bir həkim olaraq da mən onu nəzarətdən keçirtdim və onun tərkibi ilə maraqlananda doğrudan da çox etibarlı bir məhsul olduğunu bildim. Amerikada bir nömrəli arıqlamaq preparatıdır, arıqlamaq üçün bir vasitədir. Analığı yoxdur, ürək bulanma vermir, bəd xəstəlik şişlər yaratmır. Əsas məsələ odur, sağlamlığınızın heç bir orqanına, bədəninizə zərər yetirmir. Yenə də Formula 7 haqqında maraqlamaq istəyənlər 418-73-23, 417-73-23 də bu nömrələr vasitəsilə maraqlana bilərlər. Siz bir mahnı bəstələmişdiniz 2 il bundan öncə. Çox gözəl bir mahnı idi. Ramalla oxuyacaqdı onu Aybəniz xanım Aşımova. Sonra içində Ramal oxudu, nə Aybəniz xanım özü oxudu. O da onu ona görə oxumadı ki, Ramal öz adına çıxartmış ki, özü bəstələr. Məsələn, o sizin bəstəniz idi. Bildiniz, ayrılıq mahnısı yadınıza gəlir. Ayrılıq mahnısı var, amma Ramal öz adına çıxardı bunu. O, yəni elə təqdim eləmişdi ki, özü bəstələyib. Amma köhnə söhbətdə, amma niyə oxumadınız o mahnını? Okeandan bir damla götürəndə də o bitməyəcək. Ramal onu götürsə də götürsün, amma ki, məndə tükənmir də mahnılarda. Amma ki, əlbəttə ki, inanmıram. Bildiniz hansı mahnını deyirəm? Sus, dinmə, heç bir söz demə, bütün sözlər ölüdür demə, heç bir söz demə. Ayrılık, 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 ayrılık. Gözlərim süzülməyə bir yer axtaran vals qəm gölüdür, dinmə. Qollarım sarılmağa bir yer axtaran bir sarmaşıq gülüdür, tərpənmə. Sus, sus, sus. Heç bir söz demə. Çox sevinərdim bunu Aybəniz xanım. Ötən verilişdə Aybəniz xanım idi sizin qonağınız. Çox qəşəsi, o ayrılıq çox zillə gedir. Onu oxusur Ramal, mən xeyir duasını da... Mən Ramala 3-4 dənə mahnı vermişəm. Özdəki mahnılar deyim, ha. Tələbələriniz... Nə bilməmə, sualı verim ki, yaxşı çıxsın. Bax, bugün tələbələriniz... Tələbələr deməyə, onlar artıq ustaddırlar. Ustad deyə bilmərəm. Ustadlarımız. Ustad deyə bilmərəm. Mən onların tələbəsiyəm artıq. Ustadlarımızı Allah tala canını salamat eləsin. Onlar heç özləri də istəməz mi onları ustad deyim. Məsələn, bax, tələbələrinizə bugün Elnur gəlməli idi. Niyə gəlməyib? Elnur, sənə bugün 2 yazdı. Yox, əslində... Elnur xətini çox istəyirəm mən. Bəli, belə fikirləşmişdi ki, bax, orada mən klipi görürəm, yağış klipini. Çox gözəl, yəni ki, baxıram, keçmişmə. Səbəbi nədir, Elnur xanım, niyə gəlməyib? İstəməyiblər, gəlməyiblər. Deyib, mən efirlərə çıxmıram. Elnur, sən efirlərə çıxmırsan, bax ki, mənim xəbərim yoxdur. Belə deyib, beyim Elnur. Elə deməyib, Elnur xanım. Elnur hər halda efirlərə çıxmadığı haqda gələn dəfə mütləq ətraflı bir məlumat verəcəm. Mənim xəbərim yoxdur, mənim ən çox sevdiyim dostumdur Elnur. Elza Seycanın gözləri gözəldir. Kim bunu inkar eləyə bilər? Çox gözəldir. Hətta Kənan Əməm şeir də yazıb bu gözlərə. Doğrudan? Bəli, bilmirsiniz. Yox, bilirəm, Kənan mənə şeirlər yazıb. Sırf sizin gözləriniz üçün şeir yazıb. Buradadır? Yox, Kənandadır. 100 dəfə oxuyub mənə yadımda qalmayıb, amma sizin gözlərinizə yazılıb o şeir. Sağ ol, Kənan. Eyzi xanım. Çox sağ ol. Yəni, bu gözlərə vurulan çoxmudur?
Əlbəttə göz ürəyin aynasıdır da. Ürəyin aynasına əl qoyuram bir kənara. Gözlər ilk öncə insana baxanda, yəni ki, əgər arif insandırsa, mən sənin gözlərinə baxıram, sənin öz gözlərində bu ha, qarjidir, mənim gözlərimin rəngindədir. Yəni ki, gözlərdən oxunur insanların. Mən elə gəlir ki, əgər müdrik insandırsa, hissiyyatlı insandırsa, o gözlərdən tanıyır insan. Yaxşı, mən sizin gözlərinizi necə təsvir elədim, amma hələ də cavab almadım. Sənətkar varmısın, ümumiyyətlə sizi dinləyəndə nə deyirlər sizə? Sənətkarlarımız... Bəlkə üstündə bir şey demirlər, sonra gilə elənirlər ki, axı niyə musiqini belə bərbat günə qoyur? Yox, sənətkarlarımız əslində də sözün əsl mənasında sənətkar deyiriksə, onlar mənim əlbəttə ki, profesional musiqiçidirlərsə, sənətkardırlarsa, onlar məni çox gözəl qəbul etməlidirlər. Çünki onlar bilirlər ki, Elza Seyidcan çərçivədən çıxmır. Mən Elza xanımı görəndə həmişə, nə yadıma düşür, xalq parad verilişi yadımıza gəlirdi. Rafael ilə Coşqunun sizinlə mənim tərzimi çıxartmağı o xalq paradda. İş orasında da mən elə o vaxta qədər səndə olmamışdım. Olmamışdı Elza xanımı heç o qonağı. Hər adam indi nəyə göstərmək istəyirəm? Elza xanımın əqqablarını göstərin. Taytək şəqqabı ilə gəlmişdi orada, ayrı-ayrı rənglərdə. Baxıram, bugünkü verilişimdə də yenə də əqqabı ilə gəlib. Bir qaldırır. Taytək iş deyəndə ki, ikisi də rəngbərəng idi də, ikisi də eyni əqqabıdır. İkisi eyni əqqabıdır, bilirəm, Elza xanım. Bunu... Amma düzgün itiraf edin də, nə olar? Bu eyni əqqabıdır, hərəsindən bir cüt almışsınız, dəyişmişsiniz, geyinmişsiniz, yoxsa doğrudan belə satılır, amma səmimi. Səmimi deyəcəyim ki, səmimi. Belə əqqabılar düzdür var, amma mən bunu ağlımı işlətmişəm, bir əqqabını iki dənə almışam. İstəyəndə ağ girəm, istəyəndə qara, istəyəndə tayı tekiş. Sofiyyəm! Elza xanım, həsət nəğməsi çox məşhurdur. Mən bir şey deyəcəm, Türkiyədə yaşadım bir il, oradan baxdım. Və eşitdim Elza xanımın ifasında o mahnını. Hələ mahnı tam hazır deyildi. Zəng vurdum, Elza xanımdan xahiş elədim ki, o mahnını mənə ora göndərsin. Mənə zəng vurdular ki, əvvəl demədilər nə, dedi, Türkiyədən bizə gəlib bir adam bunu. Sonradan, yəni ki, sən demişdin ki, deməyin də, bilərlər ki, mən darıxıram. Doğrudan da, mən hətta İradənin toyunda biz görüşdük, İradə İbrahimovanı. Türkiyədəki toyunda. Sən necə darıxırsan. Mən qayıtdım, amma həsrətlə yaşayan bizim tamaşaçılarımız var ki, o həsrət nəğməsi ilə də bir çox indi şov biznesi artıq, belə deyək də, çox da var idilər. Amma belə deyək də, Elza xanımı bu mahnısını ifa etdikdən sonra Ramal nə qədər sevildi bu mahnı ilə, sonra Natavan da oxuyub bu mahnını. Amma məhz sizin ifanızda, məhz bu mahnını sevirəm. Allah onları, onlara halal eləsin, yəni. Eşirək. Qazanırlar, uşaqlar əziyyət çəkirlər. Həsrət nəğməsi. Sözləri Qəndirə Paşayeva. Musiqisi Elza Seyidcan. Gəlsin. Düşünmə ki, axtarmıram. Düşünmə ki, soruşmuram. Düşünmə ki, gözləmirəm. Axtarmıram, düşünmə ki, soruşmuram, düşünmə ki, gözləmirəm. Səni mən, səni mən, səni mən, səni mən. Arxandayam kölgə kimi, yanında. Kimi o mənəm mən özləməkdən bitdi, özləməkdən bitdi. Gündüz gecə özümü aldatmaqdan bitdim. İnan, inan daha mən, inan, inan daha mən, inan, inan daha mən. Düşünmə ki, axtarmıram, düşünmə ki, soruşmuram, düşünmə ki,
daha ben. İnan, inan daha ben. İnan, inan daha ben. Düşünme ki aktarmıram. Düşünme ki soruşmuram. Düşünme ki gözlemirem. Diqqətlə zala baxın. Görün sizə baxanda kim ağlayır. Diqqətlə baxın. Amma bütün tamaşaçılarımıza diqqətlə baxın. Görün sizə baxanda kim ağlayır. Mən istəyirdim o tamaşaçımıza da diqqətlə biz... Deyir ki, bu qucağında olan ağlayır, hə? Baxanda, mahnı oxuyanda hamının üzündə belə kövrək hisslər görürdüm. Amma ən çox? Ən çox bu... Əlində gül çiçək dəstəsi tutub o xanım. Siz o xanımı həyata qaytarmışsınız. Mən bir balaca bir istəyirəm ki, Ziba xanım danışsın necə olub. Ziba xanım çox ağır bir həyatında an yaşayırmış, bir dönəm yaşayırmış. Özüm də doğrudan da özümdən asılı olmayaraq kövrəldim. Ziba xanım, buyurun danışın. Məni necə danışdınızsa, yaxın ama tutun mikrofonu. Bu 10 il bundan qabaq olmuşdu. Ziba xanım, mən ağır xəstəyə yatırdım. Nəsə həyatdan küsmüşdüm, istəmirdim yaşamaq. Elə bir... Siz məni təzdən həyata qaytardınız. Mən planımda var idi ki, intihar eləmək. Hətta Allah eləməsin, intihar etmək cəhənnəmə düşəcəkdiniz də onda. Yəqin ki, Allah, siz seyit nəsilindənsiz, seyitsiz. Allaha necə girmişdim, necə girdim yuxuza? Yaxın. Yuxuda gördüm ki, siz mənə yaxınlaşıb deyirsiniz ki, Allahdan səbir istə, səbir, səbir. Yəni, məni fikirləşib yatmışdınız, yoxsa sizmə dinləmişdiniz? Xeyr, elə... Elə bir ki, mən bunu qərar vermişdim, səhər mən bu işi görməliydim. Hansı yolla bu işi əl qoyacaqdınız? Özüm atmaq istəyirdim binadan, 7-ci binadan. 7-ci mərtəbədən? Bəli. Siz seyidsiz, hə? Seyid nəsindənsiniz, yoxsa necə? Yox, seyid nəsindən, nənəm, anamın nənəsi ağır seyid olub. Mən heç bir zaman həvəsdən düşməmişəm. Həmmişə, ola bilsin, ona görə yuxuza girmişəm ki. Çox səbirliyəm mən. Özüm çılğınam. Amma o ki, hadisələr olur, haqsızlıqlar. Həyatımda iki dəfə olur ki, mən oxuyub ağlamışam da. Bir həsrət nəğməsində onu oxuyanda ağladım, onu heç kəs görmədi. Göz yaşımı saxlaya bildim. Amma bu heçlər ağlasında oxumuşam. Bu gün alacaq. İndi mən onu oxumuşam, özümü saxlaya bilmirəm. Gəlmişəm, ağlayıram. Heç, yəni ki, utanıram da, adam ağlayanda utanıraq. Amma mən diyana bilmirəm, ağlayıram. Oğlum soruşur, niyə ağlayırsan orada Zıbka rejissor? Deyirəm, nə bilim, bilmirəm, niyə ağlayıram? Sonra elə bil ki, mənə bir an gəldi ki, hisslər ağlasın. Yəni ki, insan ən zərif nöqtə nədir insanda? Hissdir. Yəni, yəqin o qədər hisslərini inciliblər, yəni haqsızlıqlarla. Ola bilər, ona görə mən ağladım. Yəni ki... Ziba xanımın ən böyük arzusu sizi görməkdir. Siz kövrəldiniz, mən istəmirdim bugün kövrələsiniz. Çünki doğrudan da bugün tamaşaçılarımıza da söylədim. Elbi sənin verilişində nə səvar adamı ağladır, nanə? Çünki yalnız səmimi olduğuma inanırsınız da. Mən, axı, yəni, hər halda mən səmimilik hiss edirsiniz, yəqin ki. Yəni, bugün Ziba xanım, mən ümumiyyətlə nömrəsini götürmüşdüm. Bizə müraciət eləyəndə dedim ki, mütləq Ezi xanım gələndə mən deyəcəm, yəni, hər halda... Yəni, bu mümkün deyir ki, bu cür sizi sevən bir insan olsun və mən sizi görüşdürməyim. Amma insan, bilmirəm, bugün biz ilk dəfə olaraq o hisslər ağlası mağlasını işləyəcəyik. Elədir mi, adı? Özüm də bəlkə... O mağlı bir də mən niyə ağlar? Həmin o hisslər ağlasın. Nə hiss edirsiniz ki, onda, Ezi xanım? Bəlkə də ona görə ki, həmişə hisslərə mən elə bir ki, müqəddəs baxmışam ki. Bəli, bəli. Əgər kiminsə qəlbinə toxunmaqdan... Ümumiyyətlə, hisslərlə oynamaq insan çox... İnsan ən varlığı da o. Ümumiyyətlə, dünyanın, təbiətin hissinə, insanların hissinə. Bəlkə də ona görə...
insanın hissinə toxunan, yəni və bu göz yaşını yaşadan insanları siz, yəni ağlayıram içimdə, ola bilsin içimdə ağlamışam həmişə. Bu mahnı oxuyuram, içimdən çıxır. Bəli. Biz mən çox istərdim ki, çox istərdim. Üzr istəyirəm, ağladım. O mahnını eşidək bəlkə indi. Gəlsin elə o mahnı, hisslər ağlasın. Sözləri Barat Abdullayev. Ağlamayın. Bu sizin mikrofondur. Hər halda bu sözlər kimindir, Ez xanım? Sözləri Barat Abdullayevindir. İş ondadır ki, mən bu şeiri telefonda, bəli, Barat müəllim danışanda telefonda oxudu, telefonda səsi də var. Dedim, bəlkə də o fikirləşər ki, Ez xanım istədi mənə əməkdaşlıq etsin. Çünki onun musiqiləri, sözlərinə bəstələnən musiqi var. Mən dedim ki, yox, oturdum bunu yazdım. Bəli. Yazanda bacılarım da indi evdə eşidən kimi mahnıdır da, adi mahnıdır. Amma bilmirəm, mən heç böyük əsərlərin belə duyğulandırmıyor. Bəli. Sadəcə bu mahnı mənə toxunur. Sonra özümdə fikirləşirəm ki, axı niyə ağlayıram? Bunun cavabı olmalıdır da, niyə ağlayıram? Bəlkə o sözlər ki, o mahnıda var, mən ilk dəfə də işləyəcəm. Bütün tamaşaçılarımız ilk dəfə işləyəcək. Yaşadır bəlkə, mənə sizin yaşadan... Biz onu ilə, yox, özümdə, yəni o qədər, biz mən haqsızlığı, ümumiyyətlə, mənim özümü incidəndə dözərəm mən. Bəli. Amma o yanımdakı kiməsə toxunurlar, onun hissinə toxunurlar, onu təhqir eləyirlər, yəni əzirlər, onu mən dözə bilmirəm də. Xüsusən də kişilərin elə bir acizliyinə olur. Hərdən görsən ki, yəni ümumiyyətlə kişilərə mən həmişə yazdığım gəlir. Ağlayan kişi görəndə, aciz kişi görəndə ümumiyyətlə heç bir zamanda qarşımdakı bir kişi xeylağını əymərəm də, təhqir eləmərəm. Çünki onun həm anası kimi, bacısı kimi ona baxıram da, yəni həm öz evladlarımda. Bilmirəm nədəndir də, bax indi özümə nası deyil, valla ağlayıram, bilmirəm indi bu nə qədər gələcək, bu mahnını bir 10 dəfə oxuyayım ki, bu göz yaşı məndən çıxılsın. Elə bir ki, yığılıb qalıb da. Gəlsin mahnı, gəlsin mahnı eşitək. Bəlkə də deyəcəksən ki, mahnı o qədər də güclü mahnı deyil, Ezra xanım bizə bir reklam elədi onu, özündə nası deyil. Yox, gəlsin mahnı. Hatirələr buludundan düşən damlalar, ürəyimi deşdiniz, durun, dayanın. Ey yüzillərdir yatan hisslərim, sizə yalvarıram, sizə yalvarıram, sizə yalvarıram, nə olur oyanın. Oyanın, duymayın, göylər ağlasın. Oyanın, koymayın, hisler ağlasın. Oyanın, koymayın, göyler ağlasın. Oyanın, koymayın, hisler ağlasın.
Sizə yalvarıram, sizə yalvarıram, nə olar uyanın. Sizə yalvarıram, nə olar. Məncə bu növbəti kit olacaq bir mahnıdır. Əzə xanım, mən sizə bir şey deyim. Hissləri ölən bir insan da mənə elə gəlir ki, bundan sonra hissə gələr. Və tamaşaçıların eyvanlara, sizin eyvanlara verdiyi konsertdə nəhayət ki münasibətində örgənə. Görək bu söhbəti də bir eşidək. Axır sizin bu tamaşaçılar görə necə qəbul etdilər eyvanlara verdiyiniz konserti? Heyvanlara, qonşulara, hətta şamlara konsert verməyini necə münasibət bəsləyirsiniz? Nə olar ki, bu gün heyvanlara konsert verir, sabah əşyalara, obusu gün. Normal qəbul. Normal, ola bilər. Xeyr. Hərənin öz zövqü var. İndi onun zövqü belədir. Mən bilən yox, o heyvana konsert verməyin mənası nədir? Mən onu başa düşmürəm. Normal da fikrim. Normal. Yaxşı, xeyr. Mən tamaşaçı kimi baxsam normal deyil. Xeyr, ona bir normal baxmazdım. Normal baxıram. Mən qəbul etmirəm. Onları bəyənmirəm. Mən elə gəlir ki, boş şeydir. Prosta mövzu axtarır, tapa bilmir. Fərqli-fərqli cavablar eşitdik. Mənim özüm üçün bir səndə maraqlıdır bunları eşitmək. Niyə görə? Mən insanları, cəmiyyəti tanımıram. Baxıram ki, dudağında, misal üçün, 1 kilo boya var, giyinib, bəzənib gedir, amma içi boşdur. Doğrudan da deyirəm, tanıyıram. İçi boşdur, bu insan biraz fikirləşmir ki, o birisi deyir, heyvana onun nə mənada konserti verir. Çünki o heyvana o konserti verirəm ki, iraq-iraq bəzi insanlardan. Səni kimi heyvanlar, başa düşəsən ki, heyvanlar necə ağıllıdırlar. Yəni, evdə mənim... Amma Ezi xanım, bu cavabınızla sizin konsertinizi başa düşmə insanları təhqir etmədinizmi? Axı, mən o insanları qınamıram. Onlar elə mənim konsertimi görməyiblər. Mənim konsertimi görüntülərini görüblər, anonsları. Yəni, bir az şov proqramlı, Elza heyvanlarım, meymunlar oturacaq qarşıda, belə-elə. Orada böyük bir, hətta mənim oğlum gəldi evə, dedi ki, ana, biabır olmuşuq. Nəyə bu konsertləri verirsən? Sən də adi, amma konsertim günü hipodromda o möhtəşəm qonaqlar, böyük, yəni ki, müəllimimə, Arif Məlikov, mənim müəllimim konsertimə gəlibsə, daha mənim üçün bunlar böyük xoşbəxtlik. Bəyəndi mi Arif müəllim onu? Əlbəttə ki, məni dəstəkləməsə, ora öz nəvəsi ilə gəlməz. Mən sizə bir son sualım var. O, içimdə qaynır o sual. O son sualımı da verin bununla da yekunlaşdıraq. Digərim. Amma istəyərdim cavab verəsiniz. Heç sözlə də cavab verməsiniz, musiqi ilə cavab verin. Yaşatdığınız qəlbinizi, yaşatdığınız məhəbbətinizə, öz ifanızda, öz repertuarınızda hansı mahnını oxuyub yaşadırsınız onu ürəyinizdə? Hisslər ağlasındı da, məni belə ağladıbsa, mən onu hələ tapa bilmirəm. Yəqin ki, əgər nəsə olmasa, əgər ürəkdən, yəni, kövrək bir sarı sim olmasa, mən elə ağlamaram. Yəni, ağladıbsınız? Bilmirəm ki, mən niyə ağlayıram. Amma təbəbi yəqin ki, siz elə cavabladınız. Ola bilsin, ola bilsin, hisslər ağlasın. Bu qədər qəlbinizə toxunan bir sevgi olur. Yəqin ki, o mahnıda, sözlərdə deyilir də hamısı da. Məlum. Yəni, əgər mən, necə deyim, orada üsyan edirəmsə, orada mən artıq etiraf edirəmsə və bilirəm ki, məni kimi tək mən deyiləm, göylər də ağlayır, hisslər ağlayır, qoymayın. Bəli, Ezi xanım, sizi bir gəlin, sondur, artıq ekonlaşdırırıq. Və mən geyimə görə, Aqamur Modalar evinə, Afa xanıma öpürəm sizə, Afa xanım buradan təşəkkürmə bildirirəm. Daha sonra... Stilistim, vizajistim, Elnur Əsənov, təşəkkür edirəm sənə. Vijiteriyalara görə Gölə xanım çox-çox təşəkkürlər sizə və saç diziminə görə Kamaya Bote salonunda ona da təşəkkürlər. Və bu gözəlliyə görə, bu gözəl çiçəklərə görə, sizə gələn çiçəklərə görə, hər zaman burada bizə biz gözəl abu-hava bəxş etdiyinə görə ax çiçəyimə xüsusi təşəkkürlərimi bildirirəm. Ümumiyyətlə, evlərinizdə hər zaman gözəlliyi yaratmaq istəsəz, düşünmədən ax çiçəyimə zövqli insanlara müraciət edin. Əziz tamaşaçılar, doğrudan da çox sevindim ki, bugün sizlərlə bərabər oldum.
Bilmirəm nə danışım, həyəcanlıyam. Mən sizə təşəkkür edirəm. Başa düşürsünüz də siz məni. Kim də məni başa düşməsə bəziləri, amma bilirəm siz məni başa düşürsünüz. Bəli. Çox sağ olun buna görə. Hər zaman belə orijinal olun. Çox sağ olun. Mən deyirəm ki, yaxşı ki siz varsınız. Mən hər zaman sizin o maraqlı ideyalarınızı görəndə, eşidəndə əhvalım yüksəlir. Qonşularınıza verdiyiniz konsertdə çox səmimi bir jest edisin haqqınıza. Rafael Coşqun var, mənim ayaqqabılarımı giyiblər, tay-təkiş oğurlayıblar. Onlar da mənimlə olacaq orada. Qonşularımı, Ceyran xalanı, Fatma xalanı, nə bilim, Fatma cicini, hamısını onlar səhnədə onlar göstərəcəklər. Çox gözəl. Hər halda biz sizinlə sağlaşırıq, əziz tamaşaçılarımız. Vüsalla bərabər sizin duetinizlə. İnşallah növbəti ulduz olduğunda görüşərik. Gözləyin. O da çox maraqlı olacaq. Görüşərik. Vüsal Hacıyev, Gülüm Düeti. Səni gözləyirdim yol ayrıcında. Həmişə vaxtında gələrdim gülüm. Bahar gün açanda yanaqlarında sən necə xoşbəxt gülərdin gülüm. Gələrdin gülüm, gülərdin gülüm, gülüm. Dedilər, dedilər göz yıxdı səni. Dedilər, dedilər, göz yıxdı səni. Həsəd apardılar, həsəd apardılar, söz yıxdı səni. Həsəd apardılar, həsəd apardılar.